Axı nəyə görə qadınlar klimaks və yaxud menopoz zamanı arı südü qəbul etməlidirlər? 1. Menopoz zamanı qadınlar üçün xüsusilə xarakterik olan sinir simptomlarını normallaşdırır. 2. Erkən menopoz zamanı ağrılı dövrlər hələ də müşahidə olunursa, arı südü ağrıları da yüngülləşdirə bilər. 3. Çirkəb mayının daha rahat axmasına köməklik edir. 4. Yuxusuzluqdan qurtulmağa köməklik edir. 5. Yorğunluq əlamətlərini aradan qaldırır və performansı artırır. 6. Əhval-ruhiyyəni artırır və qadına xoşbəxtlik hissi verir. 7. İştahı artırır. 8. Damar problemlərini həll etməyə köməklik edir. 9. Qadında hormonal fonu tənzimləməyə qadirdir. Və nəhayət sonunda demək istəyirəm ki, səhifəmizi izləmədə qalın ki, saxta arı məhsulları satanların hədəfinə çevrilməyəsiniz.